Ermənistan Laçın yolu ətrafında oyunlarına son qoymalıdır. Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Twitter hesabında Ermənistan parlamentinin sədri Alen Simonyana cavabında belə deyib. Ermənistanın siyasi rəhbərliyi sözlə oynamaq əvəzinə Laçın yolu ətrafında beynəlxalq ictimaiyyəti aldatmağa yönəlmiş manipulyasiya, dezinformasiya və yanlış məlumatlandırma oyunlarına, təbliğat kampaniyalarına son qoymalıdır. Ağdam-Xankəndi yolu açıq və işləkdir deyə Hikmət Hacıyev paylaşımında qeyd edib.